çok bağlıdır. Özellikle kabağını da var bilmirlər. Bilmirəm onu mama toilədir, nə deyirlər, mən bilmirəm. Amma bir şey bilirəm ki, gerek sana o pulun olsun, sen gibi onu alabilirsin. Deputatlarımız da bir kilas alabilmemiş. Yok gülümeyle, tuvaleş yalandaysın ha. Kilasın kilo 3 sumağı alabilmemişsin ha. Pul veremem pensiyondan sana gibi alarsan. Yaxşı, ayıbdır sen az gelip çıkıp efire. Zamanında dizim ben kilas almağım pulum yok. Özür deputat ayda 3 bin maaşı alsın. 300 sumağı pensiyonu alırım veririm sana. 300 sumağı. 5000 pul alsan geldiyse ki benim deyip ki pulum yoktu. Ha gülmeli ne zaman da ele sağsan sen? Yoksa özümü gizliye koymuşsan sen? O ne suvalı? 3000 maaş alan, 5000 maaş alan deputat kilas almağa pulu yoktu. Ayıp değil bu. İndi pulları daha da çox artacaq, Əli müəllim. Yəqin məlumatınız var, deputat statusu haqqında qanuna dəyişiklik oldu. Milli Məclisin sədri 10.500, deputatlar 7.500 manat alacaqlar əmək haqqı və əlavə ilə birgə. Biz onlara gilas pulu 7.000-dən başqa verərik ona inşallah deputatlarımıza. Çünki onlar bizim deputatlarımızdır, onlar toxunulmamazlıqları var. Onların nə bilim, o qədər ki, mən onların içində... O kadar qeyriyyətli olanlar var gördüm. Mən onları da deyirəm. Ama o böyle aksakal kişi durup elə danışmaq ki, pulum yoxdur. Gilas elə alıb yeməmişim. Kimə deyilsin ha? Kimi aldadırsan? Utanmırsan? Bir fikirləş də danış. Mən adi insan, adi pensiyası 280 manat pensiya alıram. Mən o gilası alıram 3 manatdır, 4 manatdır olsun. Sən necə ala bilmirsən? Mən sən o qədər rastxodun böyüdür ki, gilasa bu zaman pulunu satmır, hə? Acaq deputat Fəzail Ağamalı bu məsələyə bir reaksiya verir, Əli müəllim. Deyib ki, antimilli qüvvələr mənim bu cür linç edən, mənim haqqımda bu cür danışanlar. Yəni ki, milli insanlar deyillər, mən insanların haqqını, onların vəziyyətini düşünüb danışmışam demək istəyir. Mən insanlardan gedmirəm, sən özündən danışmırsan. O belə çıxır ki, Fəzail ala bilmir gilası. Deməmsən insanlar ala bilmirlər ki. Sən o cümləni başqa cür deyirsən. Orada o aydınlıq verər ki, bəli, sən özünə etməmsən, sən insanlara etmirsən. Sən axı özünə etmirsən, belə çıxır. Ya belə deyir, ya, mən bilmirəm, mən oxumamışam onun şeyini, amma eşitmişim diyalarızlardan ki, Sevinç Telman qızı verilişinə baxırıq hərdən. Yani orada deyib ki, mən gilasın dadını bilmirəm. Bahalıq da ona görə almamışam. Belə bir söz işlə. Bəli, 8-10 manat deyib bazarlarda. Mən də ala bilməmişim. İndi sən, axı sən desəydin insanlar ala bilməyib, mən səninlə şərik olardım. Bəli, düz deyirsən. Amma sən onu demirsən, özə sən həlbət ki, Fəzal Ağmalı, Allah onu canı sağ eləsin, o əntiqə gilas almaq istəyir də bahalı, 15-ə, 14-ə, səsilmişlər var, dana gözü kimi inşallah, böyük deyə. Onlardan istəyirsən, inşallah alarıq sənə üçün, darıxma.